Ramazan bayramı günlərində Fövqəladə Hallar Nazirliyinin əməkdaşları 16 nəfəri xilas edib. Ümumilikdə 120 yanğına çıxış, 15 köməksiz vəziyyətdə qalma, 2 partlayış hadisəsi və 2 nəqliyyat qəzası faktı üzrə qəza xilas etmə əməliyyatları həyata keçirilib. Təcil və təxirəsalınmaz tədbirlər nəticəsində yanğınlar operativ söndürülüb. Partlayışların nəticələri çevik aradan qaldırılıb. Yanğınlar zamanı 12 nəfər təxliyə olunub. Həmçinin qəza xilas etmə əməliyyatları zamanı 6 nəfərin meyiti aşkar edilərək aidiyyatı üzrə təhvil verilib.